Bəzi bayraqlar ucaldıldı, digərləri isə yandırıldı. Tehranda 200-ə yaxın insan toplaşaraq İsrailin Suriyanın paytaxtı Dəməşqdə yerləşən İran konsulluğuna endirdiyi zərbəyə qarşı etiraz aksiyası keçirdi. Etirazçılar raket atəşi nəticəsində həlak olan 2 general və 5 digər zabitin qisasının alınmasını tələb etdilər. Düşünürəm ki, əgər İsrail bizə birbaşa hücum etdisə, bizim də cavabımız birbaşa və kifayət qədər ciddi olmalıdır. Bu baxımdan İran hökumətinin fikri aksiya iştirakçılarının istəyi ilə üst-üstə düşür. İran prezidenti İbrahim Rəisi İsraili açıq şəkildə birbaşa cavabla hədələyib. İsrail bilməlidir ki, bu cür qeyri-insani hərəkətləri ilə heç vaxt öz bədniyyətlərinə nail olmayacaq və bu qorxaq cinayətin cavabı veriləcək. İsrail hərbi hava qüvvələrinin İranın Dəməşqdəki konsulluğuna indirdiyi zərbə cavabsız qalmayacaq. İsrail isə binanın konsulluq və yaxud səfirlik deyil, İran tərəfindən maliyyələşdirilən və idarə edilən hərbi birləşməyə məxsus olduğunu deyərək bu zərbəyə haqq qazandırır. Eyni zamanda İranı bölgədə vəziyyəti gərginləşdirdiyinə görə ittiham edir. Kəşfiyyat məlumatlarına görə bu nə konsulluq, nə də səfirlik deyil. Qüds briqadasına məxsus hərbi obyekt olub. Bu obyekt mülkü bina kimi maskalanmışdır. Faktları və fikirləri təqdim etdi indi keçək əsas məsələyə. Bu zərbə nə məqsəd daşıyırdı? Onsuz da bir neçə cəbhədə mübarizə aparan İsrail özünə niyə İran kimi dövlətlə növbəti bir döyüş cəbhəsi açsın? Bunlara cavab vermədən öncə əvvəla həlak olan İranlı generallardan biri haqqında qısaca məlumat verək. İran İslam İnqilab Keşikçiləri Korpusunun komandanı Məhəmməd Rıza Zahidi Livanda və Suriyada İranın maraqlarını irəli sürən hərbçilərdən biri olub. Tehranın əvvəllər gizli, indi isə açıq-aşkar dəstəklədiyi qruplaşmalar İranın əmirlərini General Zahidi kimi şəxslərdən alırdı. Sözün qısası, İsrailin zərbəsi İranın mövqelərinə ciddi zərbə vurdu. Bəs İrandan hansı cavab gözləmək olar? Beynəlxalq prinsiplərə əsasən, diplomatik nümayəndəliklərin əraziləri toxunulmazdır. Rəsmi Tehran bundan istifadə edərək, İsrailə qarşı hərbi əməliyyatlar həyata keçirə bilər. Sadə dillə desək, qarşılıqlı zərbələr gözləniləndi. Əsrlər boyu geosiyasi hegemonların maraqlarının toqquşduğu məkan olan Yaxın Şərq artıq yeni qüvvələr üçün meydana çevrilib. Və necə deyərlər, iki qoçun başı bir qazanda qaynamaz. Orxan Qayıbov, ATV Xəbər.